Nuruz müəllim, necə bilirsiniz, müharibə olacaq? Bilirsiniz, doğrudan da mən düşünürəm ki, siz bugün əslində planetin insanların, əhalinin çoxunu narahat edən bir məsələ ilə bağlı sual verirsiniz. Bugün doğrudan da biz beynəlxalq aləmdə gedən prosesləri ətraflı nəzərdən keçirib təhlil edəndə görürük ki, çox gərginlik yüksək səviyyə çatıb və müharibə baş verəndə onu əvvəlcədən onsuz da heç kim bilmir, amma onun olması ehtimalı çoxdur. Bilirsiniz, heç bir vaxt mən düşünürəm ki, son 50-60 hətta Sovet dövründə belə bir dəfə bir epizod keçib Sovet İttifaqı ilə Amerika Birləşmiş Ştatları arasında. Hətta indiki vəziyyət ondan bəlkə də daha gərgindir, daha ciddidir. İndi inkişaf səviyyəsi biraz yüksək olduğu üçün bunları insanlar qəbul edir ki, elə belə şey demək olar. Amma heç bir müharibənin olmamasına bugün qarantiya yoxdur. Olması ehtimalı daha çoxdur. Heç vaxt belə ritorikanın şahidi olmamışam mən. Bir dövlət başçısı başqa bir dövlət başçısına Hitler deyir. Həmin dövlət başçısı eyni zamanda bir ərəb dövlətinin rəhbərinə heyvan deyir. Belə bil ki, dünya siyasətini idarə eləməli olan insanlar küçə siyasəti yürüdürlər. Tamamilə düz deyirsiniz. Doğrudan da bu artıq klassik diplomatik münasibətlərə, siyasi əlaqələrə xas olmayan belə momentlər, məqamlar ortaya çıxır. Doğrudan siz dediniz ki, birdən deyir ki, mən sabah filan yeri vuracağam. O bir şey ki, sən vursan, mən də sənə cavab verəcəyim, misal üçün. Belə hallar əslində doğrudan da əvvəllər olmayıb. Bilirsiniz, çox pis hadisədir. Təəssüflər olsun ki, ümumiyyətlə, məntiqlə düşünəndə cəmiyyətin inkişaf səviyyəsi illər keçdikcə daha biz tutaq ki, 20-ci əsrdə bir cür idi, 21-ci əsrdə intellekti səviyyəsi yüksəlir. Bu zaman isə insanlar arasında, ölkələr, dövlətlər, xalqlar, millətlər arasında anlaşma daha yaxşı olmalıydı. Amma çox təəssüflər olsun ki, bunun əksini biz müşahidə edirik. Mən ümumiyyətlə bu apardığım araşdırmalarda, sizə deyim ki, tarixi araşdırmalarda, cəmiyyətlərlə, dövlətlərlə bağlı proseslərdə belə bir qənaətə gəlmişəm ki, bunu dəfələrlə deyirəm, hər bir əsrin sonu, növbət əsrin əvvəllərində həm cəmiyyətlərdə, dövlətlərdə, həm də təbiətdə çox böyük hadisələr, güclü hadisələr baş verir və onların intensivliyi həddindən çox nəzərə çarpır. Keçmişə gedən zaman bütün dövrləri müşahidə edəndə biz bunları görürük. Tutaq ki, çox uzağa getmirəm. 18-ci əsrin sonu, 19-cu əsrin əvvəllərində böyük Fransa inqilabı, Napoleonun Rusiya qədər gəlməsi bir dünya müharibəsi idi əslində. 19-un sonu 20-nin əvvəllərində inqilablar, Rusiyada baş verən proseslər və Birinci Dünya Müharibəsi. İndi bu cür proseslərin getməsi, tarixə getdikcə bunları daha çox görürsən. Eyni zamanda həmin bu dövrlərdə zəlzələlər, tsunamilər, tufanlar və s. belə hadisələrdə başqa 100 ilin dövrlərinə nisbətən həddindən artıq güclü görünür. Tutaq ki, elə bu vaxt görürsünüz Cənub-Şərqi Asiyada bu. Malaziya tərəfdə 250 mindən çox adam birdən-birə tsunami zəlzələncəsində məhv oldu. Yəni, bu hadisələr də çox baş verib Yaponiyada, müxtəlif başqa yerlərdə. Bu nöqtəyi nəzərdən təəssüflər olsun ki, bunu indi biz müşahidə edirik və dövlətlər arası münasibətlərdə də belə gərginlik yaranıb və bu da hələlik davam edir. Düzdür, əsrin əvvəli 18-ci ildir, hər halda bir hissəsi keçir, amma 20-25-ə qədər də belə hesab etmək olar. Bu çox narahat edir və eyni zamanda bu cür proseslər kiçik-böyük münasibətlərə də dövlətlər arasında təsir edir. Mən düşünürəm ki, bu proseslərə aidiyyəti olmayan dövlətlər də öz üzərlərində hansısa formada bax, bu proseslərlə bağlı nə isə hiss edirlər. Bir şey danışa-danışa siz gəlir ağlıma. Bir vaxtlar dəbdə olan belə bir ifadə var idi. Daha çox qüdrətli dövlətlərin leksiyonunun bəzəyi olan ifadə var idi, xaos nəzəriyyəsi. Xaos nəzəriyyəsini düşünüb tapanlar onu digər dövlətlərə ixrac edirdilər, aşağılara ixrac edirdilər, özlərini yuxarıda saxlayırdılar. Sizi elə gəlmirmi? Mənim əslən elə gəlir ki, xaos nəzəriyyəsinin qurbanı artıq elə yuxarılar özləri olublar. Müəyyən mənada orientasiyalar, orientirlər itib, istiqamətlər itib, bir növ elə bir kompasa çaşdırıblar. Təbiidir, ümumiyyətlə təbiidir və doğrudan da belədir. Məsələ burasındadır ki,
əvvəlki dövrlərlə müqayisədə indiki dövrdə fərq ondan ibarətdir. Keçmişdə hər halda ən azı bizim olduğumuz dövrü deyirəm, İkinci Dünya Müharibəsindən sonra iki blok var idi dünyada. Yaxşı, pis onlar bir-birini müəyyən mənada, belə deyək də, nəzərə alırdılar. Bir-birinin ambisiyalarını bəzən neytrallaşdıra bilirdilər. Ən azı bilirdilər ki, burada dayanmaq olar. Amma SSRİ və Varşava müqaviləsi dağılığından sonra dünyada vəziyyət bir qədər dəyişdi. Təəssüf olsun ki, mən bunu indi qeyd edirəm. Mənim fikrimcə şəxsən, Qərb tövlükdə, Avropa İttifaqda onun içərisində o imkandan lazımı səviyyədə necə lazımdır ki, istifadə edə bilmədilər. Bizim mentalitetimizdə, bizim tariximizdə, ənnəmizdə belə bir söz var. Müvəffəqiyyətdən baş gicəlləndirmək. Mən düşünürəm ki, Qərb bax, o müvəffəqiyyətdən baş gicəlləndirdi. Yəni, ondan sonra dünyaya nümunə olmaq, beynəlxalq münasibətləri, beynəlxalq hüquq müstəvisində inkişaf etdirmək, dünyada, bütün ölkələrdə yeni cəmiyyət qurmaq, onların tutaq ki, göstərdiyi model, nümunə istiqamətində getmək daha asan olardı və bu qədər böyük problemlər olmazdı. Düşünürəm ki, onların atdığı addımların, tutaq ki, səhvlərin nəticəsi olaraq o səhvlər də deyəsən, iddialar üzərində qurulmuşdu müəyyən. Yəni, dünyaya biz belə deyək də, koordinatorluq eləməliyik bütün proseslərə, ona da hamı həmişə razı olmur. Mən düşünürəm ki, hətta bu bizim seçkilərə də öz təsirini göstərir. Mənə elə gəlir ki, Azərbaycanın son zamanlar, xüsusilə bu seçki ərəfəsi, seçki gedişi və seçkidən sonraki proseslər zamanında məruz qaldığı təzyiqlərin böyük bir hissəsi elə bil ki, Qərb dairələrinin Azərbaycanın Rusiyaya qısqanmasının nəticəsidir həm də. Elə bil ki, Rusiya ilə bizim dostluğumuz və mütəfiqliyimizə görə bizə cəzalandırırlar. Bu mənə elə gəlir. Siz necə düşünürsünüz? Hər halda belə mülahizələr həmişə var və onu da indiki o münasibətləri, dünyada gedən prosesləri izləyəndə belə bir nəticəyə gəlmək olar, belə bir qənaətə gəlmək mümkündür. Doğrudan da bunu bir tərəfdən bu, amma başqa səbəblər də ola bilir. Bilirsiniz, bugün indi fikir verin, bizdə seçkilər keçirilir, amma Avropada nələr baş verir. Avropa dövlətlərinin özünün arasında çox böyük problemlər, məsələlər var tutaq ki, özləri onları həll etsələr, daha yaxşı olar. Onlarla məşğul olub, onları tutaq ki, bir 20 il, 15 il bundan əvvəlki Avropa İttifaqı səviyyəsində ortaya qoysalar, daha yaxşı olar. 15 il əvvəlki, hələ də. Yəni, bu başqa dövlətlərə müəyyən təsir, müsbət təsir göstərər. Onlara olan inamı, etimadı artırar və beynəlxalq münasibətlərdə bir tənzimləməyə xidmət edə bilər. Amma bugün Avropa İttifaqının özündə gedən proseslər, bir ölkənin ayrılması, başqasının tutaq ki, siyasi kursu ilə Avropa İttifaqı arasında yaranan problemlər, bunların elə belə yox, böyük səbəbləri var. Azərbaycanın təzyiq altında olduğunu mən bir jurnalist, analitik olaraq hiss edirəm. Siz hakimiyyətin yüksək rütbəli məmurlarından birisiniz. Siz o təzyiqi necə hiss edirsiniz? Bilirsiniz, doğrudan da indi biz əlaqələri, münasibətləri bütün tərəflərlə təhlil edəndə, bir nəticə gəlmək istəyəndə bütün məqamları nəzərə alırıq ki, nə üçün bu hadisə bu cür baş verir. Siz bayaqları dediniz, tutaq ki, indi biz iki gün əvvəl keçmiş seçkilərlə bağlı, seçkilərə qədər dünyanın bütün tərəflərində, dünyanın bütün ölkələrində gedən yazıların əksəriyyəti bu idi ki, bu ölkədə tutaq ki, 8 prezidentliyə namizəd içərisində prezident İlham Əliyevin konkurenti yox idi. Yəni, bu, reallığı əks etdirən bir situasiyadır. Bunun da səbəbləri var ki, bu illər ərzində, 15 il ərzində Azərbaycanın keçdiyi yol o qədər möhtəşəm bir yoldur ki, hətta ən çox inkişaf etmiş dövlətlərdə belə bu qısqanclıq yaradır. Nə üçün? Başa düşmək olmur. İndi bu əməkdaşlığın nəticəsində başqa əyri yolların nəticəsində yox ki, Azərbaycan özünün sərvətindən istifadə edib, öz xalqının, millətinin zəhmətini ortaya qoyaraq bu inkişaf yolunu keçmişik və bunu da bütün xarici ölkələrin müəyyən şirkətləri ilə birlikdə əgər ehtiyac varsa işləmişik. Bu nöqtəyə nəzərdən heç bir problem yoxdur. Amma fikirləşirik ki, bütün ölkələrdə seçkilər olub tutaq ki. Bu seçkilərdə baş verən proseslərin nəzər alanda
bizim bu dəfəki seçkilərdə birincisi, bura bir kiçik dövlətin və bizlə xüsusi əlaqələri olan müəyyən qurumlarının nümayəndəsini gətirib qoydular müşahidə missiyasının rəhbəri seçkiləri. Bu seçkiləri müşahidə missiyasının rəhbəridir. Sonra orada üzvləri də götürəndə, baxırsan, bir nəfər ora ona mavin qoyublar. O adam, belə deyək də, elə ki, doğulandan Azərbaycana bir nifrətlə yaşayır. Nifrətlə də yaşayıb. Ştefan Krauze adlı biri var və bunun 5 il, 10 il, 15 il əvvəl Azərbaycan haqqı yazıları var. Müəyyən tweetləri, Facebookda fikirləri. Görünür ki, bu adam artıq belə deyək də, daxilində bir nifrət var Azərbaycanın. Beləsini ora qoymaqda düşünürsün ki, heç kimin xəbəri yoxdur, gətirib qoyublar ora. Nə üçün qoyurlar? Yaxud bir başqasını da kiçik dövlətlərdən birinin adını çəkmək istəmirəm. Bunlara bəlkə təsir etmək güclü olur. Müəyyən bir göstəriş vermək güclü olur. Bugün bizi düşündürən məsələlərdən biri budur ki, bütün bu fikirlərin formalaşmasında 29 martda ortaya qoyulan aralıq mövqeyi ilə seçkilərdən sonra 12 apreldə olan mövqe arasında terminologiyada müəyyən fərqlər vardı. Necə oldu indi 10 gün, 11 gün ərzində siz öz mövqeyinizi dəyişdiniz, tutaq ki. Bu bir. Bundan sonra isə bilirsiniz, həmişə belə müşahidə missiyasının tərkibində Amerika Birləşmiş Ştatlarının nümayəndəsi olurdu. Mən hətta burada indi deyəcəm, çox mənim üçün maraqlı bir şey bunu düşünəndən ortaya çıxdı. Mənə belə gəldi ki, birincisi, Amerika Birləşmiş Ştatlarında bugün vəziyyətin necə olduğunu hamı bilir. Dövlət Departamentində bugün bütün bu proseslərdə əsas rolu kim oynayır, mövqeni müəyyən yerlərdə kim ortaya qoyur, məsələləri kim həll eləyir, münasibətləri kim bilir, bizim üçün çox çətindir anlamaq və bizdə müəyyən bununla bağlı ehtimallar formalaşdırır. Bu bir. Ağ evdə də bununla bağlı elə belə demək olar. Tutaq ki, bizim kimi kiçik ölkələrdə münasibətlərin hansı səviyyədə formalaşmasından xəbərimiz yoxdur. Çünki Ağ evdə də, Dövlət Departamentində indi, lap çətindir, çox yüksək səviyyədə gərginlik var. Onlarla bağlı həm daxili, həm xarici bu işlərlə məşğuldurlar da. Özünüz bilirsiniz, böyük bir problem olanda kiçiklər qalır tənərdə. Amma belə hal olanda mən düşündürdü ki, Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirini birdən-birə çağırdılar. İndi düşünürəm ki, yəqin ki, bunu elə seçkilərdən əvvəl ona görə çağırdılar, getsin ki, bu seçkilərdə burada olmasın. Çox mənə qəribə gəldi bu, şəxsən indi düşündüyüm şey. Çünki onun özü də təəccüblənmişdi, biz də təəccübləndik ki, birdən-birə ki, necə çağırdı ki, gəl, sizi qaytarırıq geriyə. O öz müddətini keçirmişdi, burada problem yoxdur. Amma o gedə bilər də aprelin 15-də də, mayın 20-sində də, yəni bu təbii bir proses kimi idi. Bax, bu mənə belə çox belə təəccüblü gəldi. İndi görürsünüz, belə hallar Avropada da bu cür proseslər baş verəndə, bura gələn nümayəndə heyətini tutaq ki, kim hansı cür formalaşdırıb, hansı cür adamları gətirib qoyub, bura gəlir özünü adlandırır beynəlxalq müşahidə missiyası. Niyə beynəlxalq? Sən Avropanın bir qurumunun, yaxud o birisi qurumunun nümayəndəsisən. Azərbaycanda olan ümumiyyətlə müşahidəçilərin siyasını götürəndə bu beynəlxalq müşahidə missiyası onun üçdə biri hesab oluna bilər. Amma bundan da böyük tutaq ki, milyard, 2 milyarddan artıq əhalini özündə birləşdirən digər bir təşkilatın, beynəlxalq təşkilatın nümayəndəsi də gəldi, müşahidə apardı və mövqeyini bildirib çıxıb getdi. Tutaq ki, Şanxay Əməkdaşlıq Təşkilatının. Eləcə də heç birinə qarışmayan Avstraliyadan böyük nümayəndə heyəti gəldi. Digər ölkələrdən, Türkiyədən, ondan sonra Müstəqil Dövlətlər Birliyinin böyük nümayəndə heyəti. Bunların hamısı qalıb bir tərəfdə özlərini adlandırırlar beynəlxalq müşahidə missiyası. Yaxşı, belə olsun. Amma o mövqe bildirəndə nəzər almaq lazımdır ki, axı, həmən o müşahidə missiyasının tərkibində biz bilirik, bizə mövqədə bildirirlər ki, seçkilərlə bağlı çox ətraflı, obyektiv, normal da mövqə deyirlər. Bunlar niyə nəzər alınmır? Və sonda demokratiya necə olur ki? Demokratiyadan danışanda, və seçom deyək ki, bax, burada bir qrup adam, biz belə hesab edirik, amma bir qrup da var ki, onlar
bunu çox ədalətli, şəffaf, demokratik, yaxşı təşkil olunmuş və s. hesab edirlər. Bunu eləməyəndə onda müəyyən düşüncə, fikir formalar ki, niyə belə olmalıdır? Bunun əsas məqsədi nədir? Düzdür. O, belə deyətə, mövqenin sonunda ümumi fikir var ki, biz Azərbaycanda işləmək istəyirik Azərbaycana, bundan sonra əməkdaşlıq Azərbaycanla davam etmək istəyirik, amma ona olan inam azalır axı. Şəxsən mən düşünürəm ki, görürsən, bundan sonra dağ tutaq ki, BDİPÇ qrup adlanır. Bu nədir bu BDİPÇ? Nə üçün yaranıb? Niyə bu BDİPÇ tutaq ki, Avropa dövlətlərində, elə Amerika Birləşmiş Ştatlarında müşahidə aparmır? Məyər orada problemlər yoxdur. Orada olan problemlər bugündə bütün dünyanı narahat edir. Son proseslərdə Amerika Birləşmiş Ştatlarında 2016-cı ildə olan seçkilərlə bağlı məsələlər bütün dünyanı narahat elədi. Görəsən, niyə belə olub? Yaxud bir qədər əvvəl Amerika Birləşmiş Ştatlarında yenə də bir o zaman 2 milyon adamın səsi birdən dəyişdi buradan bu tərəfə. Niyə bununla bağlı gedib orada yoxlayıb, mövqə bildirib onlara tövsiyələrini eləmirlər? Eləcə də başqa dövlətlərdə tutaq ki, Avropa İttifaqının o bir dövlət. Yox. Heç onlarla bağlı, əgər seçkilər keçiriləndə 100 metr et yanına heç kim gedə bilməz. Necə keçirilir, necə olur, heç kim. Bizi, biz elədiyimiz qanundur, hər şey yaxşıdır və s. Yəni, belə hallar olanda biraz şübhə mələ gəlir ki, əsas məqsəd görəsən, nədən ibarət? Bəs siz nə gözləyirdiniz? Onlar elə bilirdiniz ki, başqa mövqə sərgiləyəcəklər. Çünki sizin intonasiyanızdan belə başa düşürəm ki, siz heyrətlənmişsiniz, təəccüblənmişsiniz. Axı tərsini gözləyirdiniz. Söz bir şey olur, sözdə. Əməl başqa olanda bunu necə təəccüblənəsən? Yox, mən şəxsən o cür görəndə bütün proseslərdən sonra təəccüblənmədim ki, onlar da başqa cür şey verməli deyirlər, mövqə bildirməli. O cür adamları seçib göndərən də, o cür adamları... Belə hal olanda, bəlkə bundan üçüncü qüvvə də istifadə edə bilər elə burada ki, məsələ, təsir edib, qoy Azərbaycanla Avropa İttifaqı arasında münasibətlər tamam pozulsun, yaxud Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında. Pozula bilər? Niyə də pozula bilmir ki? Tutaq ki, gələn dəfədə mən şəxsən elə belə edirəm. Biz deyərik ki, biz sizi dəvət eləmirik, gəlməyik, lazım deyil. Məyər belə olmayanda Azərbaycanda seçkilər keçməyəcək, yaxud Azərbaycanda bilirsiniz nə var? Bu cür maniyələr olmasaydı, normal münasibət qurulsaydı, normal anlaşma olsaydı, biz hansı tərəflə ki, əməkdaşlıq edirik, ona inanırıq ki, səmimi belə olur. Amma bu bir qədər keçəndən sonra görürük, yox, səmimiyyət yoxdur. Onlar elə istifadə eləmək istəyirlər ki, bütün imkanlardan var və onların öz maraqları çərçivəsində və onun da əvəzində Azərbaycana qarşı ədalətsizlik, qərəzlik nümayiş etdirirlər. Ona necə dözmək olar ki? Hansı ölkə olur olsun? Bu bir tərəfdən bizim üçün yaxşı deyil. Amma onları mən istəyirəm, tövsiyəm də budur ki, başa düşmürlər ki, özləri üçün də çox pisdir. Tərəfdaşlarını bir-bir itirə-itirə gedirlər. Bu bir tərəfdən. Özlərinin arasında bu anlaşmada problemlər yaranır. Necə oldu? Sizə bir söz deyim. Tutaq ki, Böyük Britaniya Brexit hadisəsi ortaya çıxanda dövlətin baş naziri elə bir bəyanat verir ki, hə, çıxacaq biz, qərar almışıq, amma biz bu elə bir şərtdən çıxacaq ki, mənim ölkəm utsun. Belə bir şey var. Bunu nəyə lazım idi bu cür hərəkətdən? Elə hər şeydə də sənin tərəfdaşın olduğu 27 dövlətlə belə bir məsələdə o dəqiqə mən hər şey elə eləyəcəm ki, biz odaq. Bu, misal üçün, bizim üçün anlaşılmaz olur. Tərəfdaşlarsınız, ədalətli müqavilə ilə razılaşın, danışın, getirin. Mənim pisaq ki, həmişə təəccüb içərisində saxlayan, düşündürən bir məsələ, Türkiyə kimi bir dövlət 60 il təxminən müddətində Avropanın, elə qərbin arxasında bir dayaq olub. NATO-nun üzvü kimi. Bu zaman hər şey yaxşı keçir. İndi tutaq ki, hansısa bir yardıma ehtiyacını hesab elə ki, yoxdur. Ondan sonra Türkiyə atmaq olar. 25 ildən çox, 30 il Avropanın ittifaqının qapısı ağzında saxlaya-saxlaya müxtəlif şeylərə. İndi isə tamam kənara qoyurlar. Bəs fikirləşmirlər ki, 60 il axı bu bizim ən birinci müttəfiqlərimizdən biri olub. Bu məhər ədalətlidir. Əlbəttə yox. Və belə şeylər düşünəndə onda fikirləşirsən ki, yox, bu cür münasibətlərlə çox uzağa getmək olmaz.
bunlar o qədər şişir ki, hətta biz indi kənarda bizə mövqe bildirdilər, bilirsiniz də var, bu xalqın seçimidir. Bu xalqın iradəsi də ortaya qoyulub. Düzgün də qoyulub, hamı da bunu yaxşı bilir. Amma o ortaya qoyulan şey bizə bir balaca narahatlıq da verən deyilir. Olub-olub biz bilirik ki, ədalətsizdir bu, qərəzlidir, haqsızdır, düzgün mövqe yoxdur. Bu da davam edib gedəcək. Çünki biz buna öyrənmişik anası. Mən birinci deyim ki, İslam ölkələrinə münasibətdə mən dərin təhliyyəndə xəbərim var. Biz də onlardan biriyik, amma biz onlardan ən uğurlusuyuq. Sabitlik, təhlükəsizlik, gözəl əməkdaşlıq, beynəlxalq əməkdaşlıq sahəsində Azərbaycanın gördüyü işlər bu özdə elə bil ki, bir taliyyən hükmüdür. Azərbaycan elə bir regionda yerləşir ki, şərqlə, qərbi, şimalla, cənubu birləşdirmək üçün bütün səylərini ortaya qoyur və buna da nail olur. Bunu da istəmirlərsə əgər, onda o bumerang dediniz bayaq bir şey özlərinə gəlib qayıdıb çıxacaq. Və o qədər o istək olub, biz artıq elə kənarda qalırıq, özlər arasında böyük problemlərə mələ gəlir. Mən şəxsən, belə deyim ki, birisi təəccüblənirəm bir tərəfdən, ondan sonra bilirsiniz və təəssüf keçirirəm bəzi o bəyanatları, ifadələri, işlədilən sözləri, fikirləri eşidəndə deyirəm, bu hansı səviyyənin, hansı yanaşmanın nümunəsidir. Belə olmalı deyil, indiki dövrdə heç olmalı deyil. Amma təəssüflər olsun, bu baş verir, bu belə gedir. Rus müəllim, indi prosesləri izləyirəm mən. Azərbaycanda digər müşahidəçilər də var da. Elə MDB-ni təmsil edən, Rusiyanı təmsil edən. Bu müşahidəçilərin mövqeyi kifayət qədər konkretdir. Müsbətdir, hər şey yaxşıdır, heç bir qanun pozuntusu, qayda pozuntusu qeydə alınmayıb. Və bayaqları sizin istinad elədiyiniz müşahidə qrupu, hansı ki Avropanın konkret dairələrini təmsil edir, onların mövqeyi konkretdir, çatışmazlıqlar var, xeyli qüsurlar olub və s. və ilaxır. İndi, sadəcə olaraq özüm soruşmaq istəyirəm. Rusiyanın mövqeyi və Avropanın konkret bu dairələrinin mövqeyi sizə elə gəlmirmi ki, elə bil Azərbaycanı məcbur eləyir ki, artıq desin ki, mənim dostum Rusiyadır, qərb deyil. Bəlkə elə buna hesablanıb ki, biz bu bəyanatları verək və özümüzü qoyaq konkret Rusiyanın yanında və Rusiyaya tutaq ki, ünvanlanan təzyiqlər bizə yönələndə hamı çox gözəl başa düşsün ki, bu nəyin nəticəsidir və niyə belə olunur? Bilirsiniz, mən o cür düşünənlər ola bilər, mən o cür düşünmürəm. Birinci ona görə, mən biraz bundan fərqli mövqeydə düşünürəm ki, ola bilsin ki, bizim tutaq ki, müəyyən məsələlərdə Rusiya bizim böyük qonşumuzdur. Ümumi tariximiz, siyasi, iqtisadi və digər maraqlarımız var, humanitar əlaqələrimiz çox yüksək səviyyədədir. Biz Rusiyayla öz əməkdaşlığımızı, tərəfdaşlığımızı saxlayırıq, saxlamalıyıq və daha da inkişaf etdirməliyik. Bu isə bizim bir həyat, bizə həyatı vacib olan bir məqamdır. Amma buna qısqançlıqla Azərbaycanı hansı formada cəzalandırmaq istəyir, mən bu gün daha çox düşünürəm mümkün olan variant. Tutaq ki, biz bu yaxınlarda müəyyən bir məsələdə, ona görə ki, biz həqiqəti dəqiq bilmədiyimiz üçün mövqe bildirdik. O mövqe isə, ola bilir ki, hesabladılar ki, Azərbaycan Rusiyanın burada mövqeyini dəstəklədi. Ona görə biz bunu daha da cəzalandıraq. O da nəyin əlaqədərdir, bilirsiniz yəqin bu kimyəvi silahlardan istifadə edir. Bəli, kimyəvi silahların istifadə edir. Axı, insaf da yaxşı şeydir. Ədalətli olmaq birincidir. Ədalət hər şeyi həll eləməlidir. Yoxsa biz bilmədiyimiz, əmin olmadığımız bir sayədə bunu elə bilməzdik. Tutaq ki, bəzən belə məsələlər çıxır ortalığa, buna yox, mütləq siz biz dediyimizi deməlisiniz, biz bunu qəbul edə bilmərik. Biz haqqın, ədalətin tərəfində olmaq istəyirik. Kiçik ölkə olsaq da nümunə göstərmək istəyirik və bunu göstərmişik. İndiyə qədər də bundan sonra da göstərəcəyik. Bu dünyanın taleyini bununla düzgün həll eləməyədir. Yoxsa müharibələr o qədər baş verib ki, hər əsrdə. İndi bilirsin necədir? Bir şey də deyim də, çox təəssüflər olsun ki, əsrlər getdikcə düşünürsən ki, sabitlik, təhlükəsizlik daha yaxşı təmin olunmalıdır. Amma 19-cu əsrdən fərqli olaraq 20-ci əsrdə iki dünya müharibəsi baş verdi. 21-də bilmirəm neçəsi baş verə bilər, yaxud da biri bəlkə kifayət olar, ya olmaz. Bunu düşünmək lazımdır. Bunu isə böyük dövlətlərin, bax bu cür Avropa İttifaqı kimi mərkəzlərin rəhbərləri düşünməlidir. Yoxsa müxtəlif elə-belə bəyanatlar verməklə, fikirlər söyləmək. Eləcə də bütün dünyanın aparıcı dövlətləri, dünyada gedən prosesləri əsas
5-6 aktor həll edir. Onlar da bunu nəzərə almalıdırlar. Nazım mən təşəkkür edirəm. Prezident seçkilərinin müvəffəqiyyətlə, dövlətin xeyrinə baş açılması münasibətlə təbrik edirəm. Azərbaycan üçün bu seçki nəticələri də inşallah uğurlu olsun. Prezidentimizi təbrik edirik, xalqımızı təbrik edirik, dövlətimizi təbrik edirik və sizə bu müsahibəyə görə minnətdar ola bilirik. Çox sağ olun, bir şey deyəcəm ancaq. Mən bir dənə deyim, biz demirik ki, Azərbaycanın yaşadığı bu proseslərdə heç bir nöqsan yoxdur, çatışmayan cəhət olmur. Seçkilərlə bağlı heç bax bunu deməmişik. Bizim istədiyimiz olub ki, kiçik məsələlər, o başqa şeylər, hər bir şey mümkün. Ədalətli qiymət versin. Biz demədik ki, desinlər ki, Azərbaycanda keçirilən seçkilər dünyada ən... Yox. Bir söhbət ondan gedir ki, ədalətli olmaq lazım, qərəzli olmaq lazım deyil. Amma müəyyən nöqsanlar ola da bilər, təbiidir. Yenə deyirəm, dünyanın ən ədalətli yox, amma demokratik güya sayılan özləri. Amerika Birləşmiş Ştatlarında olan hadisələrə biz nəzər salanda görürsünüz nələr var. Ümumiyyətlə, onlarda əslində seçkilərin hansı formada keçirilməsini görürsünüz. Şübhə doğradımdır ki, doğrudan belə yolla ədaləti təmin etmək olar mı? Doğrusu, mən onlar Amerikada da, Amerika Birləşmiş Ştatlarında da Amerikada nümunə olmalıdır, Avropada nümunə olmalıdır, elə Rusiyada hamısı nümunə olmalıdırlar ki, o birisi dövlətlər də düz yolla onların arxasında geçsin. Əllərində iqruşqa olmasın fırlatmağa. O da əsas bizi narahat edir. Nəsə, mənim fikrim bu qədər. Təşəkkür edin, Oruz. Sağ olun. Ətraflı müsahibəyə görə biz çoxdan da görüşmürdük və düşünürəm ki, bu müddət ərzində yığılıb qalmış suallarımızın böyük bir qrupuna cavab aldım. Çox şeylərdən danışdıq, mən də elə razıyam sizlə.